tariximizi, istər indiki hadisələri, istər indiki tartışmaları, müzakirələri vətəndaş istəyir ki, nə hadisələr baş verdiyini fərqində olsun. Əslində vətəndaş üçün bu debatlar, bu müzakirələr, bu danışan adamlar çox faydalı. Birincisi, o debatlar o qədər də intensivlərə keçirilir ki, deyəsən Qurban Məmmədov da kanalını bağlarında elan edilir hələ. Amma bütün halaraqda debatların keçirilməsini mən müsbət hesab edirəm. Yəni, biz danışa-danışa öyrənməliyik, debatları öyrənməliyik, müzakirələri öyrənməliyik. Yəni, hətta danışlarda biraz sərt üslubdan, sərt tondan istifadə ola bilər, amma o zaman-zaman yerinə qoyulacaq. Yəni, bu canlı yayınlar, debatlar çox vacibdir. Müəyyən müddətdən sonra, müəyyən zamandan sonra o qaydasına düşür. Ona görə də mən o debatlardan çəkinmirəm, əksinə hamının danışması lazımdır. Hamının danışması, hamının debata çıxması daha faydalıdır. Sizcə indiki halda müxalifətçilərin birləşməsi daha doğru addım olmazmı? Valla bu debatı, bu müzakirəni, bu tartışmanı müxalifətçilərin birləşməsi, müxalifətçilərin parçalanması, hakimiyyətin dəyərmanlası götürmək, hakimiyyətə işləmək kimi dəyərləndirmək olmaz. Yəni, kimin sözü var, kimin canlı yayında müzakirə eləmək imkanı var, müzakirə olunmalıdır. Yəni, biz bu tendensiyanı ümumiyyətlə tərk etməliyik ki, bizim nəyəsə müzakirə eləməyimiz hakimiyyətin dəyərmanlası götürür, tökür. Yəni, o zaman etibarilə, zaman-zaman ortaya özü çıxacaq. Ona görə də kim, harada, nə müzakirə imkanı var, təbii ki, bu səviyyəli olmaq şərtində. Debatları da profesional jurnalistlər aparmalıdır, jurnalistlərin ədalətli söz verməlidir, hər kəsin söz haqqı tamam paylanmalıdır, hər kəs sözünü sonuna qədər deməlidir. Yəni, debatda bir tərəfə üstünlük verib, bir tərəfi, deyək ki, sözünü kəsmək və ya bir tərəfi pis vəzifə salmaq olmaz. Yəni, bunların hamısı da canlı yayın müddətində və proqramların gelişi müddətində düzələn şeylərdir. Yəni, müzakirələr olduqca həqiqət ortaya çıxır. Bu baxımdan bu məsələlərdə müxalifət birləşməlidir, müxalifət məsələlərini müzakirə eləməməlidir. Nə bilim, filan məsələlərini müzakirə etsək, müxalifətə zərbə olar kimi anlayışlar ortadan çıxmalıdır. Hər məsələ çox rahat, çox sakitcə müzakirə oluna bilməlidir. Hakimiyyətə sərf eləməyindən və müxalifətə sərf eləməyindən asılı olmayan. Bəs vətəndaşlar sizcə bu məsələni necə qəbul edir, necə dəyərləndirir? Valla vətəndaş bugün istəyir ki, vətəndaş çox ciddi fikir toqquşmaları olsun, müzakirələr olsun, debatlar olsun. Vətəndaş öyrənmək istəyir. Vətəndaş bugün istər keçmiş tariximizi, istər indiki hadisələri, istər indiki tartışmaları, müzakirələri, vətəndaş istəyir ki, nə hadisələr baş verdiyini fərqində olsun. Əslində vətəndaş üçün bu debatlar, bu müzakirələr, bu danışan adamlar çox faydalıdır. Bizim bir strateq baxışı verilişimiz var. Mən orada heç Azərbaycan daxili məsələləri müzakirə eləmirik, beynəlxalq məsələləri müzakirə eləmirik. Mən ora, deməli, YouTube-da o qədər böyük diqqət və ilgi görürəm ki, yəni Azərbaycan vətəndaşı dünyanın harasında olur olsun və hansı mövzu olur olsun onu müzakirə eləmək istəyir. Yəni o istəyir bir şeyləri bilsin. Ona görə vətəndaş üçün istənilən halda bu müsbətdir. Və vətəndaşın da gözləntilərini doğrultmaq lazımdır. Və belə canlı yayınları artırmaq lazımdır, debatları artırmaq lazımdır. Və buna Azərbaycandan xaricdə nail olmaq mümkündür, amma Azərbaycanın daxilində də bu işləri eləmək lazımdır. Nəhayət, biz də canlı efir imkanlarını açmalıyıq.